Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Koronavirusa yoluxan müğənni Seyyid Əlizadənin vəziyyətində heç bir dəyişiklik yoxdur. Bu barədə Oxazı müğənninin qohumu Razim Qarayev məlumat verib. O bildirib ki, sənətçinin müalicəsi davam edir, həkimlər vəziyyətinin stabil olduğunu, heç bir dəyişiklik müşahidə edilmədiyini deyirlər. Qeyd edək ki, koronavirusa yoluxan Seyyid Əlizadə bir müddət əvvəl Mərkəzi Gömrük Hospitalına yerləşdirilib və ECMO cihazına qoşulub.